Salam hər kəsə, mən Sacid. Bu videoda sizə Xiaomi Mi 10T haqqında məlumat verəcəm. Əvvəlcə qutu açılımı ilə videomuza başlayaq. Qutusunda yerləşir SIM slot iğnəsi, silikon arxalıq, sənədləri və qulaqlıq girişi yaradan kabel, deməli bu cihazda qulaqlıq girişi yoxdur. Bu cihazımızın özüdür, gümüşü rəngdə. Altında səliqəli formada kağıza bükülü USB kabel və 33 wattlıq sürətli yığan böyük adaptor başlığı qutu içəriyindən çıxır. Xiaomi Mi 10T modelinin önündə qulaq spikeri və küncdə ön kamera. Üstündə ikinci səs spikeri, kamera mikrofonu və ekport. Sağında səs və güc düymələri, barmaq izi güc düyməsinin üzərindədir. Altında SIM slot yeri, 2 nömrə dəstəkləyir və yaddaş kart yeri yoxdur. USB giriş, mikrofon və spiker. Sol tərəfdə heç nə yoxdur. Arxasında 3 kamera və tək flaş işıq yerləşdirilib. Çərçivəsi alüminiumdur. Arxa korpus şüşədir və Corning Gorilla Glass 5 ilə qorunur. Bu cihazın Pro modeli də mövcuddur. 2 rəngdə satışa buraxılıb. Ekran altdan 167 inç Full HD Plus 144 Hz'li IPS panelindən ibarətdir. Ekran qorunması Corning Gorilla Glass 5-dir. Cihazın bədən ölçüsü və çəkisinə baxa bilərsiniz. Xiaomi Mi 10T-nin sistemi Android 10 və arayüzü MIUI 12.0.8 ilə gəlir. MIUI özelliklerini bəzi Mi modellərində göstermişim. Burada az məlumat verəcəm. Bu cihazda NFC dəstəyi mövcuddur. Əsas ekranından danışaq. Oyun üçün çox yararlı ekrana sahibdir. Ekran yenilənməsi 144 Hz'dir. Onu istəsəniz dəyişib aşağı Hz'i seçərək enerji qənaət etmiş olarsınız. Rəng sxemində rəng çalarına əl gəzdirə bilərsiniz. Qaranlıq rejim dəstəyi də mövcuddur. Bu parametrlər Super AMOLED ekranda olarsa daha cəlb edici görsənərdi. Ekran kilidlərində üz tanıma və barmaq izi mövcuddur. Birazdan barmaq izini test edəcəm. İkinci sahə funksiyası bu modeldə var. Bildiyiniz kimi, bəzi Redmi modellərində bu funksiya yığışdırılıb. Ekran sensoru 10 barmağa kimi toxunuşu dəstəkləyir. Sensorlara baxsaq görərik ki, lazımi sensorlar, VR dəstəyi, giroskop və digərləri var. Play Market'də Antutu benchmark olmadığı üçün başqa mənbədən yığdığı balı göstərmişəm. Yığdığı bal çox yüksəkdir. Kamera funksiyalarında vlog effekt var. Bu maraqlı funksiyada istifadə
10 dəqiqə tamam oldu. Cəmi 3% batareya sərf etdi. Normal nəticədir. Xiaomi Mi 10T modelinin əsas kamerası 64, geniş 13, makro 5 və ön kamerası 32 megapikseldir. Çəkilən nümunələrə baxa bilərsiniz. Arxa kamera 8K 30fps və 4K 60fps kimi dəstəkləyir. Ön Full HD 30fps kimi video çəkməyi bacarır. Xiaomi Mi 10T modelində video çəkiliş zamanı səs yazma bu cür yazılır. Rəsmi qiyməti tarixə görə qeyd etmişəm. Növbəti videolarda görüşənə dək.